Aleykum əssalam və rahmetullahi və bərəkatuh. Qardaş sual verdi ki, bidəti barəsində danışmağın qeybət olmamasına dəlil nədir? İlk öncə, bu hansı ki 6 sinif insan var ki, onların arxasınca danışmaq qeybətdən deyil. Və bidətçi də həmin kimsələrdəndir. O 6 sinif insanlardan birisidir ki, onların arxasınca danışmaq qeybət deyil. Nə üçün? Çünki bu insan artıq bu fasikliyini, bidət özü fasiklikdir. Bu fasikliyini açıq-aşkar eləyir. Açıq-aşkar bidətlər eləyir və insanları bidətə dəvət eləyir. Və sənə vacibdir, hətta vacibdir ki, yəni onun bidətindən danışasan və onun bidətindən çəkindirəsən. Onun bidətindən danışasan, onun bidətindən çəkinəsən. Və hətta, yəni buna şək yoxdur, Peyğəmbər sallallahu əleyhi və səlləmdən çoxlu misallar var. Yəni bu cəhv və təədilin özü, əsası Quran-Kərimdən başlayır. Quran-Kərimdən başlayır. Allah Subhanahu taala Quran-Kərimdə buyurur ki, Hucurat surəsində fəincəəkum fasiqun binəbəin fətəbəyyənu. Əgər fasik sizə bir xəbər gətirsə, onu aydınlaşdırın, təsəbbüt eləyin. Və həmçinin İbn Ömər radiyallahu anhuma, İmam Buxari və Müslim rahimehullahın rivayet etdiyi səhih hədisdə deyir ki, mən deyir ki, yuxuda gördüm ki, رأيت في المنام ما من مكان من الجنة إلا طرت إليها. Cənnətdə elə bir yer yox idi ki, mən ora uçmuyum. Yuxuda görüb İbn Ömər radiyallahu anhuma. Və deyir ki, mən gəldim bunu Hafsaya danışdım. Hafsa radiyallahu anhaya Peyğəmbər sallallahu əleyhi və səlləm zövcəsinə danışdım ki, yəni belə bir şey görmüşəm. Peyğəmbər sallallahu əleyhi və səlləmdən bunun barəsində soruş. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Abdullah raculun salih. Abdullah salih kişidir. Abdullah salih kişidir və bu Peyğəmbər sallallahu əleyhi və səlləmdən olan təzkiyə idi. Və həmçinin Fatimə binti Qays radiyallahu anha Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlib deyir ki, ey Allahın Rəsulu, iki kişi gəlib mənimlə evlənmək istəyir. Və həmçinin bu rivayəti də İmam Əl-Buxari və Müslim rahimehumullah rivayət ediblər. Və deyir ki, birisi Əbu Cəhmdir, ikincisi də ki Muaviyə. Bunların hansı ilə evlənir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əmma Əbu Cəhm فَلَا يَضَعُ أَصَاهُ عَنْ عَاتِقِهِ Amma deyir ki, Əbu Cəhim əsasını çiynindən yerə qoymur. Bunu alimlər şərh edirlər, əsasını çiynindən yerə qoymur, yəni qadın döyəndir. Və ikinci şərhdə deyirlər ki, çox səfər edəndir. وَأَمَّا مُعَوِيَتُ Və Peyğəmbər salsam deyir ki, amma Muaviyyəyə gəldikdə isə فَهُوَ رَجُلٌ سُعْلُوكٌ لَا مَالَ لَهُ Yəni o çox kasıb kişidir, onun malı yoxdur. Çox kasıb kişidir, onun malı yoxdur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Fatimə binti Qeysə əmr eləyir ki, sən Usamə ibn Zeydlə evlən. Sən Usamə ibn Zeydlə evlən. Və Fatimə binti Qeysə Peyğəmbər sallallahu əleyhi və səlləm əmrinə tabe olaraq Usamə bin Zeyd radiyallahu anhu ilə evlənirlər. Və həmçinin bu da ki Peyğəmbər salsandan varid olan cəhdlərdir. Aydındır ki, yəni ki, soruşulduğu zaman insanın mənfi sifətlərini demək. Aydındır. Və həmçinin digər dəlillər var buna. Və həmçinin digər dəlillər var sünnədə, sahabələrin həyatında və sələfin mənhecində. Necə ki, İmam Əhməd rahimehullah sufilərdən birisi gəlir deyir ki, bəsdir səninki deyir ki, insanların qeybətini elədin. İmam Əhmədə deyir. İmam Əhməd rahimehullah deyir ki, vay haqq. Vay olsun sənə deyir. Budur ki, Allah üçün olan nəsihətdir. Allahın dini üçün olan nəsihətdir. Və həqiqətən də bidətçidən danışmaq, bidətçinin bidətlərini ortaya qoymaq, bidətçinin başqa şeyləri yox, imenli bidətindən, xüsusən də bidətindən danışılması və onun bidətindən çəkindirmək, onun bidətini insanlara aşkar etmək qeybət deyil. Bu, əksinə Allahın şəriətini qorumaqdır. Bu, Allahın şəriətini müdafiə etməkdir. Barakallahu fikum.